Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 136 yeni yoluxma faktı qeydə alınıb, 57 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan ucu nokta azı verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələrin müsbət çıxmış 2 nəfər vəfat edib.